Dövlət Təhlükəsizlik Xidməti Şəmkir rayon icra hakimiyyətinin sabiq başçısı Alim Paşa Məmmədovun məhkəmə qərarı ilə həbs olunması haqqında məlumat yayıb. Məlumatda deyilir ki, ölkədə həyata keçirilən sistemli isahatlara mane olan, dövlətin qanunla qorunan mənfəətlərinə zərər vuran, dövlət orqanlarının fəaliyyətinə kölgə salan korrupsiya və digər əlaqəli cinayət əməllərinə qarşı hüquqi mübarizə tədbirləri görülməkdədir. Çamkıran icra hakimiyyətinin vəsfəli şəxslər tərəfindən küllü miqdarda dövlət əmlakının ələ keçirilməsi, vətəndaşların hüquqlarına zərər vurulması ilə bağlı qanunsuz əməllərə yol verilməsinə dair məlumatlar əsasında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən kompleks əməliyyat-istinqaq tədbirləri həyata keçirilib. Başlanmış cinayəti üzrə araşdırmalar zamanı Məmmədov Alimpaşa Adil oğlunun Şəmkir rayon icra hakimiyyətinin başçısı kimi vəzifə səlahiyyətlərindən sui-istifadə edərək Şəmkir rayonu Çınarlı bələdiyyəsi tərəfindən təsis edilmiş, mülkiyyətində 2 milyon 844 min manat dəyərində əmlak olan Çınarlı qəsəbə məhdud məsuliyyətli cəmiyyətin bütün paylarını oğlu Adilzadə Adil Alimpaşa oğlu və tابعçilində fəaliyyət göstərən digər şəxslərə məxsus Şəmkir səbət ticarət mərkəzinin məhdud məsuliyyətli cəmiyyətə cəmi 40 manata satılmasını Şəmkir şəhər bələdiyyəsi tərəfindən təsis edilmiş mülkiyyətində 967 min manat dəyərində qida məhsulları istehsal zavodu olan Abad Şəmkir Məhdud Məsuliyyətli Cəmiyyətinin bütün paylarını oğlu Adil Adilzadəyə cəmi 180 manata satılmasını təmin edib xüsusi ilə külli miqdarda dövlət əmlakının mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Buna başqa ailənin Paşa Məmmədovun Şəmkiray rayon ərazisində badlıq işlərinin görülməsinə bağlı Ağstafa su tikinti məhdud məsuliyyətli cəmiyyətinin hesabına köçürülmüş 218 min manat küllü miqdarda pul vəsaitini nağdlaşdıraraq təkrar mənimsəmə yolu ilə ələ keçirməsinə Şəmkir rayonu ərazisində dövlət büdcəsindən ayrılan vəsaitlər hesabına tikinti və abadlıq işləri, əsaslı və cari təmir, həbelə yolların təmir edilməsi ilə bağlı işləri yerinə yetirən ayrı-ayrı şəxslərdən ümummilikdə 380 min manat, rayon ərazisində sahibkarluq və yaşayış təyinatlı tikinti işlərinin aparılması bağlı ayrı-ayrı vətəndaşlardan ümummilikdə 217 min manat vəsaiti təbəciliində olan şəxslər vasitəsilə rüşvət qismində isteyərək almasına əsaslı şübhələr müəyyən edilib. Alimpaşa Məmmədovun həmçinin rayon icra hakimiyyəti başçısının ərazi icra nümayəndələri və digər yerli dövlət təşisatlarının vəsaiti şəxslərindən müxtəlif adlar altında 3000-10000 manat məbləğində pul vəsaitləri tələb edərək almasına dair əldə edilmiş məlumat nəzərə araşdırma aparılır. Eləcə də onun mənimsəmə və rüşvət alma yolu ilə pul vəsaitlərinin əldə edilməsinin həqiqi mənbəynin gizlətmə məqsədilə 838.000 manat vəsaitin oğlu Adil Adilzadənin adına təsis etdiyi Azforel Məhdud Məsuliyyətli Cəmiyyətinin Şəmkir rayonunda yerləşən balıq yetişdirmə və emal o müəssəsəsinin tikintisinə və digər xərclərinə yönəltməklə cinayət yolu ilə əldə etdiyi küllü miqdarda pul vəsaitlərini leqallaşdırılmasına əsaslı şübhələr müəyyən edilib. Alimpaşa Məmmədovun xidməti və yaşayış yerlərinə baxış zamanı müxtəlif vəsaitlə şəxslərdən, o cümlədən sahibkarlıq fəaliyyətlə məşğul olan şəxslərdən alınmış vəsaitlərin siyahıları, pul vəsaitləri sənədlər iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər aşkar edilərək götürülüb. Alimpaşa Məmmədova Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 179.4-cü maddəsi, yəni mənimsəmə, 193.1.3.2-ci, cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini eqallaşdırma 308.2 vəssəsalahidlərindən suyu istifadə. 311.3.2 və 311.3.3-cü 311 təkrar küllü miqdarda rüşvət alma maddələrlə cinayət məsuliyyətinə cəlb edərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət şöhrəsi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.